Geriyə çevirin, 1993-cü il yanvar şəhidlərindən bəhs eləyəcək. Allah hər kəsə şəhidlik adını verməyib, məxsus seçdiyi bəndələrindən başqa. Bayankomatdan yoldaşıma xəbər veriblər. O da gəlir evə, girir, çıxır, girir, çıxır. Mənə demirdi, deyirdi ki, elə desəm Elmira öləcəkdi. Kəcəl Elmira da o vaxt öləydi. İtkin xəbərini anam gəl alanda mən 10 yaşım var idi. Onda elə də dərk eləmirdim, amma indi çox başa düşürəm ki, yəni həqiqətən yeri görsənir. Aprel şəhid var. Oradan həmişə keçəndə deyirdi ki, bu bayraq bizim qapımızdan da asılacaq.